gəlin gelirlər. Hayır. Meyxanaçılar, dostlar. Hayır. Ən çox kim gəlir? Ən çox baxmasın küləy deyil. Haa, müşkilər. Uşaqlarım gəlir. Balabeyi yayıram. Əsas balabeyi yayıram. Hələn bir iş gücü var, mənim cəmatın gün qonumarda dedim ki, indi yalnız dərdi səri problemi var. Nəsə belə əyağın bəyənsə olmalı, mənə çox əziz verdi də. Teşkür, bir psixoloji nasıl olan şeydir, bir sinir sistemi. Sinir sistemi burada, iminini vurub yer beynə. Gördün, mən nəsə gəl də? Aşağıda o ağrısına olan şeydir. Allah söz sevməsin ki, mən. Uşaq simotu bağlayıram. Biz ot baxırlar, mən cəmatın oradır, mən baxım. Neyəsin? Anam otur bax ağında. Başqa çarəsi yoxdur, axı, müəllim kəssin. Ancaq narkotik kəsirdi, yağırsın. O da ki, olmaz üzvə, nə qədər olamazsınız mənim, hələlə. Mən Allah ki, neçə mənə ağımın ancaq onu gözü gəlmişsin. Mən ilkisi həyləm, neyəm, mənə lazımdır, bilməyəsdir, mənası bir şeydir. Mən yolun sahibi görürüm, o da deyilən sahibi görürüm, bax, mən ütüm olur. Ağırsızın səhbələşim, mənə şey adam döyürüm. İndi olub, kimə nə deyə vermiş? Şahit əyim vermiş. Dostum, mənə maraqlıdır ki, bu cür bir şair, belə bir ağıllı, düşüncəli, dərrakəli gənclərə, cavanlara yol göstərə, məsləhət verən bir şair olsun, niyə belə bir şey? Sən onu bilmirsən ki, ağılınla döyür ki, ağıl başqa şey deyil. Nəfs başqa şey deyil. Ruh başqa şey deyil, nəfs başqa şey deyil, ağıl başqa şey deyil. Bir-birinə fərqli-fərqli şey deyil. Ağıl... Sən nəyə qurdu ağılınsın şair? Mən nəfsim. Ağıl bir yerə gedərdi. Biz Allahı tanımağa hamısın. Adı normal olan bir insan deyilsin. Ola deyirlər, deyərlər orada fərzanələr. Fərzanələr. Fərzanə yəni ağlı üçün bizə. Həyat tərzini bilər, fərzanə. Yəni yaşayışın, həyatın, ömrün, günü yaşayıp başa düşən bilər. Normal həyatda yaşayan sabahdır, bir insan. Fərzanələr, fərzanə. Məsələ bu ağırlı qan tutup kənardan baxın, deyəməsən ki, bu dəlidir, yox, ağırlı insanı görəcəyib, hürmət edilmiş şəxsiyyətdir. Amma bunda ağır bir yerə gedər. Bunda ilahi eşqə, bu bilir ki, dünyaya gəlib, burada yaşayacaq, buradan gedməlidir. Peyğəmbər var, Rəsulullahın Peyğəmbəridir, Quran Allahdan verilən kitabıdır, Allah təkdir, şəriki yoxdur, Quranın buyurduğu kitabıdır. Buradan yaşayacaq, buradan öyə gedəcəm. Buradan bunu eləmək lazımdır. Bunda bilir, bildik. Söv, ağlın funksiyası bunun ibarət. Ağlın sənə dedilidir. Ondan öyə nasıl yücək? Ağla rəhabiyyəti yoxdur. Ağla hamısında olur. Yəni, heç mi deyəməsin dəlir, hamınlar olur. Ağla sənə zahəli içir, sən budur. Ağla sənə dedilir, böyle yeri gelmə, geçsin. Çözəsin duyuya. Dedirsən, hə? Ağlın işi yolu qədərdir, sən başı sağdır. Gedirsən sən, bu sənin ağlın işi yoxdur bəlidir. Nəfsi yücək. Getdin, qayıtdınsa, nəsə ruhanlıydı. Sən ruhu o qədər asdın qayıtında da. Bizim Allah təala qəlbimizdə bir eşq yaradır. Ruhani eşq. Ruhani eşq nədir? Ruhani. Biz dizimimiz dərqlardan yarandığına görə, ruhumuz da Allahın nəfəsindən yarandığına görə, 50-50-yədir bizim bədənimizdə, cisim ruhdan. Bütün canlılar Allahın əmrinə tabi edir. Nə qədər canlı görsən, hamısı heyvan deyirik də. Düzdür. İnsan, heyvan sözü əslində mənası canlı deməkdir. Heyvan sözü biz ya heyvan, azıq yadır, heyvan nə olar? Ərəb sözü, sözün mənası canlı deməkdir. Bizdə bütün canlıların hərəsinin öz adı var da. Qoyun, qızı, keçi, məsələn, it, pişik. Bunların hamısı heyvan deyilir. İndi Allah təala dişimiz yaratdı, ruhundan küflədi bizə, öz ruhundan. Biz cana gəldik. Məqsəd alidir də, Allah təala bir şey, olduğu görə, məsələ rəstəfəlir ki, Allah qarğı deyir ki, gözünü çıxarsın. Yəni, ara verək, Allah səbr edir, biz o səbr eləməliyik, gidib biz aldı söz deyək, sıra gözlüməlidir, var buna, səbr eləməliyik, Allah səbr eləməliyik, səbr elər. Bir günah eləyək, bəndə ki, görürsün, bir müəyyən qədər baxır, biz deyilməz ona. Gidində yeri üstünü də verər, eşiyyəni də verər, deyilməz, müəyyən qədər bıraxar, niyə bıraxar, bəlkə səhvin başa tutarsan. Yaradandan sonra oldu bizim yitən yarımız Allah. Sən məni xəlq eyləyən bu cismi canın sahibi. Sən
sən məni xəlq eyləyən bu cismi canın sahibi, sən bütün aləmlərin rəbbi, cəhanın sahibi. Tək sənin hökmü rəvanındır hər anın sahibi. Nə ola yetsin dadə, ya Rəbbim zamanın sahibi. Sən xəlayı isrətək insanı etdin mötəbər. Sən xəlayı isrətək insanı etdin mötəbər. Hikməti Qur'an ilə verdin qeyblərdən xəbər. Ərşə qalxıb ahilər, yoxdur ədalətdən əsər. Əl açıb aşıqların səndən dilər şanı səhər. Nə ola yetsin dadə, ya Rəbbim zamanın sahibi. Din nə varım var, nə canım var, nə heyim var mənim. Nə varım var, nə canım var, nə heyim var mənim. Şeirdən özgə bu dünyada neyim var mənim. Dəyərim yoxdur deyəm Allaha layiq nökərəm. Dəyərim yoxdur deyəm Allaha layiq nökərəm. Çıxıram həlqəyi həqdən, bu şeyim var mənim. Eşq dərsin hələ axırınızdan öyrənməmişəm. Öyrənəndən sonra arzum, diləyim var mənim. Sevdirib xəlqinə vahid qəzəli dövründə, sevdirib xəlqinə vahid qəzəli dövründə, bu yeni əsrdə bir az əməyim var mənim. Ney çalıb, toplayıram başıma min dərdi qəmi, bədahəcəndə bir ərdən deməyim var mənim. Vay ola halına dünyaya yeməksin gələnin, dilinə şükür gətirmək çörəyim var mənim. Aldadır mahiri dünya dilə tutmaqla hər an, aldadır mahiri dünya dilə tutmaqla hər an. Həm də olsun ki xudadan köməyim var mənim, həm də olsun ki xudadan köməyim var mənim. Yesimiz oldu, başı Mehmet, bizimiz oldu, Ahuzalim. Bari vaxtımdan şikayet etməz idim bir zilində. Bəxti ağrağının tələsi, getdi əldən ixtiyarı. Böylə gördüm mən həyatı bir vəfanı, ta ki ölsəm, heç məzarım üstə gəlməz varisi bir etibarım. Nərdə mən qıldım xətanı, ey mənim pərverdiyarım. Yetməz oldu bu akşam Mühməd, yetməz oldu intizarım. Yəni çox bəla gəldi, ey afət, sənə məndən, mənə səndən. Çox bəla gəldi, ey afət, sənə məndən, mənə səndən. Nə səmər verdi məhəbbət, mənə səndən, sənə məndən. Nə qədər çəkdi gəziyyət. Daha vermə əhəmiyyət desələr, yüz sürə söhbət sənə məndən, mənə səndən. Bizdə gün olmadı rahat, bu könül mülkü ey afət, qalıb ancaq quru həsrət sənə məndən, mənə səndən. Qəm çəkib ağlama cürət, deyil imiş bizə qismət, bu şeir qalsın əmanət, sənə məndən, mənə səndən. Kitabınız nə vaxt çıxacaq? Mən yaralı yemi toxundum də mən. Nədir yaralı yer bizdə? Yaralı yerimiz bizdə, kitabım hazırdır, çıxmağa çapı gedməyə hazırdır. Amma maliyyə tərəfində? Maliyyə tərəfində qalmışam, imkan yoxdur qalmışam. Özüm də ki, öz vəziyyətim yaxşı deyir özümün də, yəni ki. Ağrıyırsan. Çox vəziyyət çəkir. Mənim deməyə biz xoşlamıram, mənə deyərlər ki, mahir çıxdı, o da başlayıb bələdi. Bir neçə vaxt yaxın zamanlarda gəl çəkmişdir mənə. Mən istəmirəm ki, sən kitabı kömək eləsələr, bir dənə kitabı çatlasaydım, baş kesin istəmirəm. İnanırsan, mənim malicəmdən də zaten irəli mənə kitabıdır. Min tiraj kitabdır, min dənə kitab çatmaq. Nədir ki, olamaz, nə bilən imkanlı adam bulacaq, kömək eləmcək.
neçə vaxtdır ki, mən də xəstəyəm. Bir insan ki, ciyərsiz nəyə lazım? Bir insan ki, ciyərsiz nəyə lazım? Bax ki, qaldı ki... Sən etmiyorsun yardım da, sanki hep sen vardın da.